Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun. Videolarımızın daha çox insana çatması üçün isə paylaşın. Azərbaycanda səfərdə olan xarici ölkələrin media nümayəndələri işğaldan azad edilən Ağdam şəhərində olublar. Onlara Ağdam rayonunda yerləşən Rusiya-Türkiyə birgə monitoring mərkəzinin fəaliyyəti barədə geniş məlumat verilib. Qeyd edək ki, Rusiya və Türkiyə müdafiə nazirlərinin imzaladığı memorandum əsasən yaradılan Türkiyə-Rusiya birgə monitoring mərkəzi cari ilin yanvarın 30-unda fəaliyyətə başlayıb. İşğaldan azad edilən Ağdam rayonunun ərazisində inşa edilmiş mərkəzin əsas məqsədi üç tərəfli bəyanatın bəndlərinin və əldə olunmuş razılaşmaların yerinə yetirilməsinə nəzarət etməkdir. Türkiyə-Rusiya birgə monitoring mərkəzinin ümumi sahəsi 4 hektara yaxındır. Ərazidə 65 ədəd modul tipli xidmətin inzibati və yaşayış otaqları var. Bütün otaqlar zəruri avadanlıqlarla, su, elektrik və istili ilə təmin olunub. Ondan əlavə, hər iki tərəfin birgə istifadəsi üçün ümumi monitoring mərkəzi, briefing zalı, 100 nəfərlik yeməkxana, tibb məntəqəsi, camaşırxana, bərbər, dərzi və mağaza da var. Ərazidə su stansiyası, transformator, generator, avtomobil dayanacağı, açıq havada 2 ədəd idman şəhərciyi, eləcə də 2 ədəd qapalı idman zalı, ərzaq və soyuducu anbarları yerləşir. Bütün əraziyə perimer boyu hasar çəkilib, 4 ədəd müşahidə nəzarət qülləsi quraşdırılıb, sutqalıq müşahidə təşkil olunub. Şəxsi heyətin istirahətinin təşkili üçün zəruri avadanlıqlarla təmin edilmiş istirahət otaqları da hazırlanıb. Türkiyə-Rusiya birgə monitoring mərkəzinin mühafizəsi Azərbaycan ordusunun hərbi qulluqçuları tərəfindən həyata keçirilir. İşğaldan azad edilmiş ərazilərdə partlamamış silah sursatlarının aşkar edilməsi məqsədi ilə profilaktiki tədbirlər davam etdirilir. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə, Şuşa rayon polis şöbəsinin əməkdaşlarının və daxili qoşunların hərbi qulluqçularının Dövlət Təhlükəsizliyi Xidmətinin müvafiq qurumları ilə birgə keçirdikləri növbəti tədbirlər zamanı Şuşa şəhər ərazisində 30 ədəd müxtəlif növ qumbara, 10 ədəd qumbara atan mərmisi, 30 ədəd partlayıcı, 1441 ədəd müxtəlif çaplı patron və digər döyüş sursatları aşkar edilərək aidiyyatı üzrə təhvil verilib. Azərbaycan Respublikasının Mina Təmizləmə Agentliyi işğaldan azad edilmiş ərazilərdə icra olunan əməliyyatlar barədə həftəlik məlumatı təqdim edib. Anamadan verilən məlumata görə iyunun 1-dən iyulun 3-ünə dək Tərtər, Ağdam, Füzuli, Şuşa, Qubadlı, Cəbrayıl və Zəngilanda aparılan əməliyyat axtarış tədbirləri zamanı piyada əleyhinə 1087, tank əleyhinə 316 mina və 461 partlamamış hərbi sursat aşkarlanaraq zərərsizləşdirilib. Nəticədə 5.633.044 kvadrat metr ərazi mina və partlamamış hərbi sursatlardan təmizlənib. Noyabrın 10-dan iyulun 10-una dək isə piyadə əleyhinə 8509, tank əleyhinə 3959 mina və 9493 partlamamış hərbi sursat aşkarlanaraq zərərsizləşdirilib. Beləliklə, nəticədə 33.264.075 kvadrat metr ərazi mina və partlamamış hərbi sursatlardan təmizlənib. Bugün Milli Məclisin Hüquq Siyasəti və Dövlət Quruculuğu Komitəsinin və İntizam Komissiyasının videokonferans formatında birgə iclası keçirilib. İclası açan Milli Məclisin sədrinin birinci müavini, Hüquq Siyasəti və Dövlət Quruculuğu Komitəsinin sədri Əli Hüseynli bildirib ki, müzakirəyə Azərbaycan Respublikası Milli Məclisinin İntizam Komissiyasının əsasnaməsinin təsdiq edilməsi haqqında məsələ çıxarılıb. Hüseynli İntizam Komissiyasının əsasnaməsi haqqında ümumi məlumat verib, qeyd edib ki, Milli Məclisin İntizam Komissiyasının 9 maddədən ibarət əsasnaməsi İntizam Komissiyasının təşkili qaydasını, səlahiyyətlərini, iş qaydasını, İntizam Komissiyası üzvlərinin, həmçinin komissiyada barəsində araşdırma aparılan deputatın hüquqlarını və vəzifələrini müəyyən edib. Bildirilib ki, yeni əsasnamə mövcud qanunvericiliyə uyğun hazırlanıb. Xüsusən də İntizam Komissiyası tərəfindən müraciətlərə, təqdimatlara və məlumatlara baxılması qaydası və müddətləri dəqiq müəyyən edilib.
Türkiyə Respublikası Hərbi Hava Qüvvələri Komandanı Ordu Generalı Hasan Küçük Aküzün rəhbərliyi etdiyi nümayəndə heyəti iyulun 5-də Azərbaycana işgüzar səfərə gəlib. Müdafiə Nazirliyindən verilən məlumata görə səfər çərçivəsində Azərbaycanla Türkiyə Hərbi Hava Qüvvələri arasında əməkdaşlığın cari vəziyyəti və inkişaf perspektivlərinə dair fikir mübadiləsi aparılacaq. Əlaqələrin genişləndirilməsi imkanları nəzərdən keçiriləcək. Ekologiya və Təbii Sərvətlər Nazirliyi Xəzərdəki hadisə ilə bağlı rəsmi məlumatların gec verilməsinin səbəblərini açıqlayıb. Vulkan püskürməsi gecə saatlarında baş verib. Hər hansı bir məlumat olan kimi anında cavab vermək qeyri-dəqiqliyə yol aça və dəqiq olmaya bilər. Bunu Nazirliyin Ekoloji Siyasət Şöbəsinin müdiri Rasim Səttarzadə deyib. Stat. Mən hesab etmirəm ki, Ekologiya və Təbii Sərvətlər Nazirliyinin axşam saatlarında baş vermiş hadisə ilə bağlı rəsmi məlumatı gec olub. Stat. Sonu. Qeyd edək ki, dünən axşam saatlarında Daşlı adasında palçıq vulkanı püskürüb. Dəniz ətrafı ərazilərdən görüntülənən bu hadisə insanları təşvişə salıb. Əlavə edək ki, Seysmoloji Xidmət Mərkəzinin direktoru Qurban Yetirmişli bu vulkanın sonuncu dəfə 1945-ci ildə püskürdüyünü bildirib. Daxili İşlər Nazirliyinin əməkdaşları tərəfindən narkotik vasitə və psixotrop maddələrin qanunsuz dövriyyəsi, həmçinin narkotik tərkibli bitkilərin kultivasiyası ilə məşğul olan şəxslərin aşkar edilərək məsuliyyətə cəlb edilmələri istiqamətində növbəti geniş miqyaslı əməliyyatlar həyata keçirilib. Nazirliyin Baş Mütəşəkkil Cinayətkarlıqla Mübarizə İdarəsinə Sabunçu rayonu Maştağa qəsəbəsində yerləşən istixanalarda küllü miqdarda narkotik tərkibli bitkilərin kultivasiya edilməsi barədə əməliyyat məlumatları daxil olub. Dərhal qeyd edilən ərazi nəzarətə götürülüb. Baş idarənin əməkdaşlarının həyata keçirdiyi təxirəsalınmaz əməliyyat tədbiri nəticəsində həmin bağ sahəsində narkotik tərkibli bitkilərin kultivasiyası ilə məşğul olan Zülfüqar Heybətov, Əli Hüseyin Mahmudov və Nofəl Abdıyev saxlanılıblar. Zülfüqar Heybətova məxsus bağ sahəsinin həyətindəki istixanalara baxış zamanı onun adı çəkilən digər şəxslərlə birlikdə əkdiyi ümumi çəkisi 11 ton 127 kiloqram olan 7380 ədəd çətənək yolu aşkar edilib. Həmçinin əməliyyat tədbirlərinin davamı olaraq həmin bağ sahəsinin yardımçı otaqlarından əlavə 38 kiloqram marihuana, 2 ədəd müvafiq sənədi olmayan ov tüfəngi və 17 ədəd patron aşkar olunub. Bu şəxslər ifadələrində narkotik tərkibli bitkiləri bu ilin aprel ayında əkdiklərini və inkişafı üçün xüsusi qulluq etdiklərini bildiriblər. Həmçinin baş idarə əməkdaşları tərəfindən Sabunçu rayonu Maştağa qəsəbəsində vətəndaş Hafiz Daşdəmirovun da həyətində istixanalarda çətənək yollarını kultivasiya etdiyi barədə əməliyyat məlumatı daxil olub. Onun yaşadığı ünvana keçirilən əməliyyat nəticəsində həmin şəxs saxlanılıb. Hafiz Daşdəmirovun həyətindəki istixanalara baxış zamanı xüsusi qulluq edərək yetişdirdiyi 4 ton 573 kiloqram çəkidə 4676 ədəd çətənək yolu, 93 kiloqram çətənə bitkilərinin hissələri və 33 kiloqram marihuana aşkar edilib. Bu şəxsdə ifadəsində narkotik tərkibli bitkiləri bu ilin aprel ayında əkdiyini və xüsusi qulluq etdiyini bildirib. Qeyd edək ki, keçirilmiş sonuncu əməliyyatlar zamanı Baş İdarə tərəfindən ümumilikdə 15 ton 700 kiloqram çəkidə 12056 ədəd çətənək yolu, eləcə də 164 kiloqram marihuana və çətənə bitkisinin hissələri qanunsuz dövriyyədən çıxarılıb. Aşkar olunan faktlarla bağlı Cinayət Məcəlləsinin müxtəlif maddələri ilə cinayət işi başlayıb və saxlanılan şəxslərin hər biri tutularaq istintaqa cəlb olunublar. Cinayət işi üzrə zəruri istintaq və əməliyyat tədbirləri davam etdirilir. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Departamentindən verilən məlumata görə, İyulun 6-sında Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu, əsasən yağmursuz keçəcəyi gözlənilir. Bakıda gecə 20-22, gündüz 32-34 dərəcə isti olacaq. Atmosfer təzyiqi normadan aşağı 754 mm civə sütunundan 758 mm civə sütununa yüksələcək. Nisbi rütubət gecə 60-65%, gündüz 40-45% olacaq. Abşeron çimərliklərində dəniz suyunun temperaturu 23-24 dərəcə isti təşkil edəcək. Bölgələrdə iyulun 6-sında hava əsasən yağmursuz keçəcək. Temperatur gecə 18-25, gündüz 34-40 dərəcə isti təşkil edəcək. Temperatur gecə 18-25, gündüz 34-40 dərəcə isti, dağlarda gecə 14-19, gündüz 26-31 dərəcə isti olacaq. Bax belə, bu günlük və bu saatlıq bizdən bu qədər. Görüşmə ümidi ilə hələlik.